Milli Məclis nümayəndə heyəti Yaponiyaya səfəri çərçivəsində Hiroşima şəhərində olub. Milli Məclisin sədri Oktay Əsədovun rəhbərliyi etdiyi nümayəndə heyəti Yaponiyaya səfəri çərçivəsində Hiroşima şəhərinə gəlib. Qonaqlar Hiroşima Sülh Memorial Parkı ilə tanış olublar. Hiroşima şəhər merinin mavini Nishito Kauji məlumat verib ki, park 1945-ci ildə atom bombardımanı nəticəsində tamamilə məhv olmuş Nakajima dairəsinin ərazisində yerləşir. Ümumi sahəsi 12 hektardan çox olan parkın ərazisində Memorial Sülh Muzeyi, çoxsaylı abidələr, mərasimlər zəngi və kenotaf var. Milli Məclisin sədri Oktay Əsədov atom bombasının təsiri nəticəsində həlak olan insanların xatirəsinə ucaldılmış abidənin önünə əkil qoyub. Bildirib ki, burada yerləşən Sülh Məşəli abidəsində alov 1964-cü il avqustun 1-dən etibarən fasiləsiz olaraq yanır. Onun müəlliflərinin ideyasına görə bu məşəl yer kürəsindəki bütün atom bombaları həmişəlik ləğv edilməyincə yanacaq. Azərbaycan parlamentinin nümayəndə heyəti parkda yerləşən Memorial Sülh Muzeyi ilə tanış olub. Muzeyin girişində qonaqlara Hiroşima faciəsindən bəhs edən müxtəlif nəşrlər təqdim edilib. Muzey 2 korpus ibarətdir. Azərbaycan nümayəndə heyəti fəxri qonaqlar zalında atom bombardımanının canlı şahidi olmuş xanım Matsumoto Tomiko ilə də görüşüb. Milli Məclisin sədri Oktay Əsədov muzeyin xatirə kitabına ürək sözlərini yazıb. Bununla da Milli Məclisin nümayəndə heyətinin Yaponiyaya səfəri başa çatıb. Günay Kəngərli, Gövhər İbətli, Azərbaycan televiziyasının Yaponiya bürosu Hiroşima.